Salam aleyküm yoldaşlar. Herkes salamlayıram. Sizinle mən yenə Orxan. Bugünləri mən nəhayət ki inşallah pulu çıxardacağım. Google AdSense-dan hesabıma gəlib pul. Yəni YouTube-dan gələn pulu birinci dəfədir ki mən çıxardacağım. Bilmirəm nəyə görə. Yəni tam dəqiq bilmirəm ki onlar mənə nə qədər göndəriblər. Səhv eləmirəmsə indi çox güman ki screenshotları da gedəcək. Səhv eləməmsə onlar mənə 145 dollar göndərmişdilər. Amma bankın verdiyi məlumata əsasən deyirəm ki, mənə 90 dollara yaxın pul köçüb. Bilmirəm nə səbəbə görə. Dostlar, bax bu dəqiqə mən Google AdSense-dəyəm və göstərirəm sizə. Bax burada platiji bölməsi var. Bura daxil oluram və baxıram ki mənə 145 manat pul köçürülüb. Baxın, bax burada mən baxıram ki 145 manat 145 dollar pul köçürülüb. Sadəcə olaraq mənə niyə az pul köçürülüb, bu barədə məlumatım yoxdur. Öyrənsəm mən sizə xəbər eləyəcəm. Əsas sevincim nədən ibarətdir? Yəni bu mənim birinci dəfədir ki, birinci aydır ki mən YouTube-dan bu pulu çıxardıram. Bu videonu həsr eləyəcəm nəyə? Ki bu pulu mən çıxartdım, hara xərclədim. Bu mənim birinci və sonuncu çox güman ki belə videom olacaq. Bir neçə müddət öncə bundan qabaq da belə deyim. Mən belə videonu çəkmək istəyirdim, amma ki tərəddüd eləmişdim və çəkməmişdim bu videonu. Olan elədiyi şücaətin, olan elədiyi belə deyim ən ali hərəkətlərinin qarşısında cümlələr belə acizdir. Əlbəttə ki, bizim şəhidlərimizdən, qazilərimizdən, əsgərlərimizdən, zabitlərimizdən danışıram. Amma bu videonu mən burada yerləşdirirəm. Ümid edirəm ki, anlayış qarşılayacaqsınız və çox güman ki, bu dediyim kimi ilk və sonuncu belə videom olacaq ki, mən bunu paylaşıram. Bundan sonra da inşallah ki, bu cür addımlar davam olacaq. Sadəcə olaraq bunları mən çox güman ki, paylaşmayacağam. Gözəl insanlar, əgər siz mənim kanalıma hələ də abunə deyilsinizsə, mən sizi dəvət edirəm. Kanalıma abunə olasınız, Taksi Baku kanalına və videonu bəyənsəz, sonda like etməyi unutmayın. Əlavə bir şərhiniz varsa da ki, şərhdə qeyd eləyə bilərsiniz. Mən bütün suallara çalışıram ki, hamısına cavab verim. Çox sağ olun, minnətdaram. Bu pulları mən sizin baxdığınız o əsəb tökdüyümüz reklamların hesabından qazanmışam. Əlavə olaraq YouTube-a da aid nə sualınız varsa taksi.baku Instagram səhifəyə yaza bilər mənə direktə. Mən ətraflı şəkildə həmin insanla özüm şəxsən danışacağım. Vəssalam, getdik. Dostlar, bu günləri 28 maydır. Bu yəni çəkilişi etdiyim gün. Və bu günləri mən indi gedirəm pulu çıxartmağa bankomatdan. Həmin vəsaitləri də təxminən səhv eləməmsə 154 manat olmalıdır. Gedim pulu çıxardım və yaşat fonduna fikirləşmişəm 50 manat köçürdəcəm. 50 manat yoldaşın adı yadımdan çıxdı. Səhv eləməmsə Elnur Əliyevdir. Bəli, Elnur Əliyevdir. Vətən müharibəsi zamanı tırlarla təkərlərdən tutmuş lavazimatlara qədər göndərilməsində iştirak edib. 50 manatı 10 hesabına köçürdəcəm, hansı ki onun öz fondu var və köməkli eləyir günü bugünə qədər həm şəhid ailələrinə, həm qazilərə. Və növbəti 50 manatı isə bir şəhid ailəsi var. Onlara mən həmin o pulu çatdıracam və yaxud da ki göndərəcəm balanslarına. Bu qədər sağ əlin etdiyini sol əl bilməməlidir. Bu yeganə istisna hal oldu bu videoda. Bunu mən çəkib qoyacam burada. Vəssalam.
Ey yoldaşlar, bu Zabrat tərəfdə Əlillər binası var. Zabrat dairəsi, ikinci Zabrat dairəsi deyirlər də. Bu tərəflərdə Əlillər binası var. Burada bir şəhid ailəsi yaşayır. Yəni özlərini daha çəkmədim. Onu demək istəyirəm ki, sonuncu vəsaiti bura çatdırıldı. Dostlar, bu ilə də bizim videomuz yekunlaşır. Allah hamının köməyi olsun. Yenə də deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə cansağlıq versin. Tezliklə ayağa qalxsınlar və yaxud da ki, hər hansı bir digər problemləri varsa, tezliklə, belə deyim, şəfasını tapsınlar. Bu qədər. İnşallah ki, növbəti videolarda görüşərik. Sizinlə mən yenə Orxan idim. Dostlar, bircə dənə şey sizdən xahiş eləyəcəm ki, deməyəsiniz ki, qardaş, bunu filan yerə köçürsəydin yaxşı olardı, bu eləsəydin yaxşı olardı. İnşallah Allah Taala sizə də qismət yetirsin. Əgər hələ köçürməmisinizsə, siz artıq həmin o yerlərə, həmin o vəsaitləri özünüz köçürdəsiniz. Yəni mən belə düşündüm, bu qərara gəldim. Xahiş edirəm ki, bir-birimizin qərarına hörmətlə yanaşaq. Çox sağ olun ki, sonacan izlədiniz. İmkan varsa bir də videonu bəyəndinizsə, like eləməyi unutmayın. Sağ olun, salamat qalın. İnşallah növbəti videolarda görüşərik. Sizinlə mən yenə Orxan. Sağ olun yoldaşlar.